Putinin Bakıya səfərini necə qiymətləndirirsiniz? Deməli, mənfi cavabı verənlər 74%-dir, müsbət cavabı verənlər isə 26%-dir. Sərdar bəy, bir önəmli məqam da var, yəni Azərbaycan iqtidarı, prezident İlham Əliyev daha çox Ermənistanla ikitərəfli danışıqlara üstünlük verir, amma çox maraqlıdır ki, Putin bu səfərin gedişində də bir daha bildirdi ki, yəni biz Ermənistanla Azərbaycan arasında sülh sazişinin imzalanmasına nail olmaq, məsələnin sərhədlərin delimitasiyası, demarkasiyası həddinə çatdırmaq üçün nəsə edə bilsək, logistika və iqtisadiyyat istiqamətində müvafiq blokları açsaq, buna çox şad olarıq. Mən bilirəm ki, Azərbaycan və Ermənistan bütün məsələlərin tam həllinə yönəlib. Rusiya sülhünün imzalanması və Ermənistanla Azərbaycan arasında sərhədin demarkasiyası üçün nəsə edə bilsək, yəni Rusiya inadla bu məsələlərin içində olmaq istəyir. Prosesi uzatmaq istəyir. Rusiyanın nə istəməyindən asılı Azərbaycan tərəfini özünün bütün istəklərinə tabe etdirə bilər, amma Ermənistanı heç vaxt tabe etdirə bilməz. Ona görə də Putinin Bakıdan səsləndiyi heç bir bəyanat Ermənistan üçün ciddi bir siyasi əhəmiyyətə malik bir bəyanat deyil və belə də qəbul edilməyəcək. Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi Rusiya lazım deyil. Rusiyanın strategləri də, politologiyası ilə məşğul olanlar da, siyasi şəxslər də açıq şəkildə deyirlər ki, Ermənistan-Azərbaycanla münaqişə uzanmalıdır, sülh müqaviləsi yubadılmalıdır. Bugün Putin əksinə baxsan, bu sülh müqaviləsində Rusiyanın vasitəçiliyini irəli sürməsi bəxsi dediyiniz probleminlə bağlıdır. Yəni, Qafqazda baş verən hadisələrdə Rusiyanın iştirakını təmin etməklə bağlıdır. Bir mənalı şəkildə Ermənistan Rusiyanın iştirakı ilə Azərbaycanın hər hansı bir sülh müqaviləsi bağlamayacaq, imzalamayacaq. Bu da onu göstərir ki, Rusiya özünü bu prosesə soxmaqla bu sülh müqaviləsinin imzalanmasının qarşısını almaq istəyir. Deməli, burada Putin də vurguladı, Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizi Azərbaycan və Rusiyanın Hind okeanına çıxışını təmin edir. Doğrudan mı burada bu qardaşlaşma, yaxınlaşma, bu səfərin gedişində baş verən proseslər münasibətlərin daha çox iqtisadi zəmində yaxınlaşmasına, yaxşılaşmasına xidmət edir, yoxsa daha çox bu səfərin arxasında siyasi maraqlar var? Strateji olaraq Rusiya Azərbaycana heç vaxt dostluq münasibətində olmayıb. Yəni, son 150 illik tariximiz üçün. Pul qazanmaq niyyəti, ortaq pul qazanmaq, istismar eləmək, bu xalqı asimiliyyət eləmək, bu xalqa qarşı genosid siyasət aparmaq, Azərbaycanı başqa xalqlarla Qafqazdakı gürcü və ermənilərdən inşaf səviyyəsindən geridə saxlamaq, Sovet dövründə bu siyasət aparılıb, Çar Rusiyası vaxtında bu siyasət aparılıb, müstəqillik dövründə də Rusiya Azərbaycanda normal bir cəmiyyətin yaranmasına imkan verməyib, qanuni bir hakimiyyətin yaranmasına imkan verməyib, Azərbaycandakı siyasi proseslərə ciddi şəkildə müdaxilə edib. Azərbaycan xalqını çaşdıran bir məsələdir. Azərbaycan neftini satır, kimə istəyir, qazını satır və adamlar elə gəlir ki, bu bizim müstəqilliyimizin, suverenliyimizin əlamı, bu belə deyil. Qorbaçov eseri dağılanda demişdi ki, biz müttəfiq respublikalara təsərrüfat müstəqilliyi verməyə hazırıq, amma siyasi müstəqillik yox. Pribaltika, Moldaviya, Ukrayna və digər dövlətlər siyasi müstəqilliklə mübarizə apardığına görə Rusiya ilə münasibətləri pozuldu. Amma Azərbaycan siyasi müstəqillik uğrunda mübarizə aparmadı. İqtisadi müstəqillik, Qorbaçovun dediyini qəbul elədi 93-cü il çevrilişindən sonra. Və Azərbaycan bugün bəli, iqtisadi müstəqildir. Neftini kimə istəyir satır, Rusiyada payını alır bu gələn gəlirlərdən. Qazını kimə istəyir satır, amma Azərbaycan müstəqil siyasi siyasət apara bilmir. Azərbaycanın dostlarını da düşmənlərini Rusiya müəyyənləşdirir. Azərbaycan daxildə hətta kadr siyasətində müstəqil. Kadrların 90% Rusiya tərəfindən təyin olur. Bugün Azərbaycanda əsas aparıcı, belə deyək ki, vəzifələrdə duran adamların hamısı Rusiyanın nomenklaturasında olan adamlardır. Heç təsadüfü deyil ki, Azərbaycanın əksər siyasi hakimiyyətdə olan nümayəndələri Rusiyanın Rus torpaqlarının qorunmasına görə ordeni ilə təltif olunur, nə bilim, başqa ordenlərlə təltif. Bunlar heç biri elə-belə təsadüfü deyil. Ona görə də Azərbaycan siyasi müstəqil deyil, amma iqtisadi cəhətdən müstəqildir. O siyasi müstəqil olmadığına görə də Azərbaycanda daxili siyasəti seçkilər necə keçirilməlidir, kimlər parlamentdə düşməlidir, kimlər hakimiyyətə, bunların hamısını Rusiya müəyyən edir. Hətta bir dəfə Jirinovski bunu açıq şəkildə dedi ki, biz Azərbaycan hökumətinə tapşırmışıq ki, istiqlalçı qüvvələri parlamentdə buraxmaq olmaz. Demokratik qüvvələri parlamentdə buraxılmaz, Azərbaycan hökuməti buna razıdır. Yəni, Jirinovskinin dediyi vaxtdan bu tərəfə elə bir Azərbaycanda qeyri-adaatçılar olmayıb ki, Rusiyanın tapşırığından çıxsın Azərbaycan. Və yaxud da məsələn, dil məsələsi.
Rusiyanın özündə rus dili o qədər tutaq ki, tabi olmayan ki, Azərbaycanda. Keçmiş SSR Respublikalarında yeganə Azərbaycandır ki, rus dilinin Azərbaycanda inkişaf etdirilməsində bu qədər dövlət səviyyəsində diqqət ayırır və bununla fəxr edir. Bu nə deməkdir? Bütün bunlar hamısı göstərir ki, Azərbaycan hələ də siyasi cəhətdən Rusiyanın təsir dairəsində və Türkiyənin əlaqələrimizin pozulması fonunda bu Putinin Azərbaycan səfəri başlıyor, bilirsiniz. Bu da bir təsadüfdür. Dünən Rusiyanın bu cəhdi, kiçik bir cəhdi münasibətləri yoluna qoymaq baxımından. Dünən Rusiyanın Xarici İşlər Nazirinin Mavini Türkiyəyə bir bəyanat verir. Bilməm, bu bəyanatı siz oxudunuz ya yox. Türkiyəyə təklif edirlər ki, Ukraynanın yanında durmasın, Ukrayna-Rusiya müharibəsində bir tərəf qalsın. Daha doğrusu silah satmasın o qədər belə. Ay, necə ola bilər axı, NATO-nun üzvü olan bir dövlər, NATO-nun müdafiə elədiyi, tutaq ki, Ukraynanı müdafiə eləməsin. Türkiyə bunu necə eləyə bilər? Ya NATO-dan çıxmalıdır? Necə izah eləyə bilər bu mövqeyini? Hə, ona görə də hadisələr göstərdi. Bir çox məsələdə artıq Rusiya Azərbaycanla Türkiyəni qarşı-qarşıya qoya bilibdir, çox təəssüf ki. Həlledici məqamlarda həmişə erməninin yanında olan Rusiya bugün udulub qəb tərəfindən Ukrayna az qalır Rusiyanı diz çöldürə təzədən Azərbaycana dırnaq arası qardaşlıq münasibəsini nümayiş elədi. Ruslar heç vaxt bizə dost və qardaş olmayıb, olmayacaqdır. Bunu Azərbaycan xalqı başa düşməlidir. Bu boş şeylərdir. Aynən biz müttəfiqiz, strateji müttəfiq. Sən necə müttəfiqsən ki, bu sənə zorla dilini soxur. Hələ 100 il bundan qabaq Molla Nəsrəddin jurnalında belə bir karikatura var idi. Azərbaycanın yıxılıb yerə ingilis əlində bir dil, rus bir dil, nə bilim, ərəb bir dil soxur Azərbaycan ağzına. Azərbaycanı da aşağıdan qışqırır. Qardaş, mənim ağzımda dilim var. Azərbaycanın öz dili olur. Niyə Azərbaycanda rus dili təbliğ olunmalıdır, inkişaf etdirilməlidir? Və buna ekvivalent olaraq, Azərbaycan Rusiyadan nə üçün tələb eləmir ki, Rusiyada da Azərbaycan dilli məktəblər açılsın, 3 milyon yarım Azərbaycanlı yaşayır, orada Azərbaycan dilində universitet olsun, orada Azərbaycanlar öz mədəniyyətlərini sərbəst inkişaf elətdirə bilsinlər və s. və s. Bu nə deməkdir? Əgər bir tərəfli qaydada rus dilinin Azərbaycanda inkişaf elətdirilməsi Putin xarici Azərbaycanla bağlı siyasətin tərkib elementisə, bu demək ki, bu artıq Azərbaycanı asimilyasiya siyasət aparır. Putinin Bakıya səfərini necə qiymətləndirirsiniz? İndiyə qədər artıq 150 tamaşaçımız cavab verib, 79% mənfi yazır, 21% müsbət. Təbliğə bizim tamaşaçımız Mahir bəy Rusiyaya qarşı Rusiya ilə münasibəti yəqin demək istəyir. Münasibəti pozmaq da bizə çətindir, iqtisadiyyatımız məhvdir. Gəlib rus bazarlarında nə qədər millətimizin olduğunu görsəz, onda bilərsiniz ki, bizi Rusiyaya nə bağlayır. Elə bu Rusiyanın Azərbaycanla qardaşlıq əlaqələrinin nəticəsidir ki, azərbaycanlılar hələ də Rusiyada kölə vəziyyətində ya küçə təmizləyir, ya bazarlıqda alverirlər və öz ölkəsində qalıb azad yaşaya bilmirlər. Azərbaycandakı normal, Azərbaycan milli gəlirlər, Azərbaycan xalqı ədaləti bölünsəydi, heç kəs Azərbaycanı tərk eləməzdi və bugün Rusiya bazarlarında da Rusiyanın əlində bir oğudur da girov Azərbaycanı olmazdı. Hər dəqiqə bir dənə qərar çıxardılar, bugün çıxardacaq Azərbaycan, bugün bunu belə eləyəcək, belə eləyəcək. Görsün elə bilirsiniz ki, o gedib Rusiya bazarlarında bilənən Azərbaycanlılar, orada Rusiyanın əli yoxdur. Sədər bəy, mən bir məsələ istədim sizinlə dəqiqləşdirəm. Daha doğrusu bu məsələ ətrafında da bir fikir yürüdək. Deməli, 2-ci Qarabağ savaşındakı qələbədən sonra Azərbaycan-Türkiyə müttəfiqliyi münasibətləri çox yüksək səviyyədə idi. Onun davamı olaraq bilirsiniz ki, Şuşa bəyannaməsi qəbul olundu. Sizcə Azərbaycanla Türkiyə arasındakı münasibətlərin bu qədər yaxınlaşması, istiləşməsi Rusiyanı, Putini hansı şəkildə narahat edir və qıcıqlandırırdımı? Təbii qıcıqlandırırdı, amma həmin dövrdə Türkiyənin, Rusiyanın bu prosesə qoşulmaq imkanı yoxdur. Amma o arada ki, Amerikada Trumpın prezident seçilmə şansı yaranmağa başladı. Biden hələ istifa verməmişdi. Ukraynaya qəbdən kifayət qədər vəd edilən silahlar verilməkdir və Rusiya aktiv şəkildə Ukraynanın dərinliklərini doğru hücumu davam elətdirdi. Rusiyada belə bir təəssürat yandı ki, artıq Ukrayna məsələsi həll olunub, artıq imperiyanı, hətta Lukashenko da bununla bağlı çox radikal belə bəyanatlar verdi. Artıq SSR-nin bərpası ilə bağlı addımlar atmaq olar və ona görə də keçmiş SSR respublikaları üzərində təzədən baskısını artırmağa başladı və Azərbaycanı qısa müddət ərzində Türkiyə ilə o həmin o strateji müttəfiqlərdən qoparmağa nail oldu. Məsələn.